her bir insanın en değerli olan sağlığını, vətən yolunda, torpaq yolunda qurban verirsiniz. Siz güllələr altında, bomblar altında həyatınızı da qurban verməyə hazır olun. Azərbaycanın yolunda, torpağın, vətənimizin yolunda. Ona görə mən fəxr edirəm ki, Azərbaycanın oğulları var, mənim belə qardaşlarım var. Və mən hər zaman deyirəm ki, Azərbaycan çox zəngin ölkədir. Sərvətləri var, təbiəti var. Amma bizim ən böyük sərvətimiz Azərbaycan xalqıdır, Azərbaycan insanıdır. Və sizin kimi oğullar doğrudan Azərbaycan xalqı fəxr etməlidir ki, belə oğullar yetişir. Belə analar var ki, belə oğullar yetişdirir. Və belə xalqla, belə əsgərlərlə, belə zabitlərlə, belə qardaşlarla biz Qarabağı mütləq qarabağın. Qarabağın hər bir kəndində, hər bir şəhərində Azərbaycan bayrağı dalğalanacaq. Ona görə bir daha mən sizə öz dərin minnətdarlığımı bildirəm. Mən bilirəm ki, Heydər Əliyev Fondunun əməkdaşları daim sizinlə ünsiyyətdədir. Və bir daha sizə əmin etmək istəyirəm ki, hər bir problemin həllində biz bütün əlimizdən gələni eləməyə hazırıq. Siz müraciət edirsiniz, bilirəm, müsiyyətdəsiniz. Hər bir problemin həllində şəxsən özüm diqqətli olacaq. Ən yüksək səviyyədə mümkün olan köməyi mən göstərəcəm. Biz aprel ayında döyüşlərə girəndə mən və mənim yoldaşlarım bilmirdik ki, biz şəhid olacaq, yoxsa sağ qalacaq. Ona görə ki, biz heç o haqda da düşünmürdük. Çünki inanırdıq ki, biz şəhid olsaq, bizim ailələrin yanında Ali Başkomandanımız, birinci vitse prezidentimiz və xalqımız olacaq. İnşallah belə bir görüş biz torpaqlarımızı geri qaytarandan sonra Şuşada Xan kəndində keçirməyi arzulayıram.